Nazilə xanım, nitq inkişafında psixoloji dəstəyin rolu nə qədərdir? Ümumiyyətlə nitqin ləngiməsi təkcə danışıq problemi deyil, bu uşağın emosional vəziyyətinə və sosial həyatına da təsir göstərir. Belə ki, uşaq fikirlərini ifadə edə bilmədikdə özünü çarəsiz hiss edə bilər, ünsiyyətdən çəkinə bilər. Belə olduğu halda da uşağın özünə inamı aşağı düşəcək və sosial adaptasiya çətinliklərlə rastlaşacaqdır. Belə olduqda psixoloji dəstəyin rolu nədən ibarətdir? Birincisi, uşağın özünə inamı artacaqdır. Belə ki, uşaq danışmaqda çətinlik çəkdiyi üçün tənqid olunursa və ya təzyiq hiss edirsə, bu özünü daha qapalı hiss etməsinə gətirib çıxardacaqdır. Buna görə də daha anlayışlı və dəstəkləyici mühit yaratdıqda isə uşaq danışmaq üçün daha çox cəhd göstərəcəkdir. İkincisi, emosional rahatlıq yaradacaqdır. Belə ki, uşaqlar danışmağa məcbur edildikdə çox zaman gərginlik və həyəcan keçirirlər. Bunun üçün də səbirli olmaq, onları rahat hiss etdirmək və kommunikasiya üçün alternativ yollar tapmaq bu narahatlığı azaldacaqdır. Üçüncüsü, sosial bacarıqları inkişaf etdirəcəkdir. Çünki nitq inkişafında problem olan uşaqlar çox zaman ünsiyyətdən qaçmağa meylli ola bilərlər. Buna görə də onlara uyğun oyunlar, jestlər və digər ifadə vasitələri ilə ünsiyyət qurmağa kömək etmək sosial bacarıqları inkişaf etdirəcək və özünə inam qazandıracaqdır. Unutmayaq ki, nitqin inkişafı təkcə loqopedik terapiya ilə deyil, psixoloji dəstək və yanaşma ilə daha da güclənəcəkdir. Səbir, sevgi və motivasiya uşağın danışmağına daha çox cəhd etməsinə və özünə inamın artmasına dəstək olacaqdır.